Ayın bütöv şəkildə görünmədiyi yeganə tarix 1865-ci ilin fevralıdır. Futbolçu hər dəfə topla kəllə vurduqda beynində 1000 hüceyrə ölür. Bir qarışqa yuvasına gündə təxminən 2500 böcək daşıyır. Qitə adlarının hamısı eyni hərflərlə başlayıb, eyni hərflərlə bitir. Okeanın ən dərin yerində dəmir bir topun suyun dibinə çökməsi 1 saatdan çox vaxt alır. 1 kilogram limonda 1 kilogram çiyələkdən daha çox şəkər var. Bilyard topu sıxılmış kağızdan düzəldilir. Bu günə qədər qeydə alınmış ən böyük iceberg 200 mil uzunluqda və 60 mil enliyində olaraq Belçikadan daha böyük sahəyə malikdir. Qədim Misirlilər daşdan düzəldilmiş yastıqlarda yatırdı.